Salam əziz müəllimlər, sertifikasiya hazırlaşan hörmətli müəllimlər. Bu gün sizlərlə bərabər Artinin Azərbaycan Respublikasının Təhsil İnstitutunun hazırladığı 2026-cı il üçün informatika suallarını, sınaqlarına baxırıq. Bezməmək üçün 5-5 izah edəcəm. Bu bizim ilk 5 sualımızdır. Zəhmət olmasa kanala abunə olun. Yeni video yerləşdirən kimi avtomatik görə biləsiniz. Proqramın icrası zamanı girişə ardıcıl olaraq 6 və 3 daxil edilərsə, çıxışa veriləcək nəticəni müəyyən edin. A. Mənimsət int input, deməli 6-nı daxil elədik ardıcıl. B. Mənimsətdik int input, bu da 3-ü daxil eləmiş olduq. Və gəlirik print çap ilə nə çap eləsin. Yerləşdirirəm 6 vurulsun 3, bölünsün 3, qüvvətə yüksəlt 2, üstə gəlmək 12, çıxılsın 3. Deməli, belə bir nəticəmiz var. Bizə deyir ki, bunu çap elə. Tamam. Deməli, birinci növbədə biz nə demişdik? Belə bir sual keçən ilin də deməli, artı sınağında var idi, imtahanda da var idi. Birinci növbədə biz qeyd eləmişdik ki, əməllərdən qüvvət yerinə yetirilir. Deməli, 3-ün kvadratı 9, düzdürmü? Daha sonra 6-nı 3-ə vururam 18. 18 qismət bölünməsi 9. Üstə gəlmək 12 çıxılsın 3. Deməli 18-i 9-a böləndə bizə verir neçə verir? Bax, məsələ nədir? Problem buradan başlayır. Özümüz üçün burada qeydiyyat aparırıq. Yoldaşlar, 18 tam bölmə 9. Bu bizə int tipini verir, tam tip verir. Tam int tipi verir. 2 bölmə tam bölmədir. Yadınızda qalsın və bu bizdə tamdır. Tam bölmə int tipidir. 18-i mən qismət bölünməsi 9-a böləndə 2.0 verir. Bu artıq float tipidir. Aydın oldu, float tipidir. Bu necə tipdir? Int tipidir. Amma bir dənə bölmə bizdə olur float tipi. Yəni 2 də olsa 12.0-ı biz almış oluruq. Aydındır. Deməli, buradan da belə nəticəyə gəlirik ki, bu bizə verəcək 2.0, 12-dən də 3-ü çıxanda bizə verəcək, deməli, 9, o da bərabərdir 11.0. Deməli, nəyi öyrəndik? Özümüz öyrəndiklərimizi qeydiyyat aparırıq. Bu bizdə tam bölmədir və int tipidir, tam tipdir. Bu bizdə qismət bölünməsidir. Necə olur? Tipi float tipi olur. Əgər mən tam da alsam, .0 mütləq şəkildə yazmalıyam və float ünsürünə int tipini gəlsəm, həmişə mənə float tipi vermiş olur. Deməli, birinci sualımızın doğru cavabı 11.0. İkinci sual. Elektron hökumət daxilində, bu da bizim məktəb kitablarımızda yer almış suallardan biridir. Elektron hökumət daxilində münasibətlərin modellərin sırasını istəyir. Deməli, 3 cür bizdə sıralama var. Deməli, bu bizdə hansı variantda? D variantı özünü göstərir. Deməli, hökumət, cəmiyyət, hökumət, biznes, hökumət. Doğru cavab D variantıdır. Hökumət, cəmiyyət, hökumət, biznes, hökumət. Deməli, doğru cavabımız D variantıdır. Əzbər gərəkdirən bir sualdır. Məktəb kitabında da yer almışdır. Üçüncü sualımız. Hər hansı məsələnin həlli alqoritmdə müəyyən addımlardan sonra axtarılan nəticə. Ümumiyyətlə alqoritmin 4 dənə xassəsi var. Müəyyənlik, kütləvilik, nəticəlik, diskretlik. Burada da axtarılan nəticənin alınması, yəni sonda bir nəticənin olması sonluq xassəsi, yəni nəticəli xassəsidir. Doğru cavab D variantıdır. Diskretlik xassəsi addının sonlu zamanda başa çatmasıdır. Bir addının sonlu zamanda başa çatılması. 2 dəqiqəlikdən sonra yekunlaşması. Takt zaman demişik ona. Bu diskretlik. Kütləvilik hamı tərəfindən başa düşülən olmasıdır. Müəyyənlik aydın dəqiq addımlardır. Nəticəli sonluq xassəsidir. Determinantlıq nə idi bəs? Bəli, tamamilə doğrudur. Bu da müəyyənliyin digər adıdır. Unicode əlifbası ilə kodlaşdırılmış süni intellekt ifadəsinin informasiya həcmini bitlə müəyyən edin. Deməli, süni intellekt sözündə neçə dənə deməli simvolumuz var? 14 dənə simvolumuz var. Düzdürmü? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, bəli, düz saymışamsa 14 dənə simvolumuz var. Deməli, simvolum 14 dənədir. Və mən bilirəm ki, Unicode-da bir dənə simvolun bərabərdir 2 baytdır. Düzdürmü? Deməli. İstəsən tənasüblə də yazarsan, istəsən belə də yazarsan. Heç bir problem yoxdur. Deməli, ya 14 dənə, bir dənə simvolun 2 bayt, 14 dənə simvolun 2 bayt olacaq. Bəli, tamamilə doğrudur. 28 bayt olacaq. İndi baytdan da bitə çevirmə. Baytdan bitə gedəndə vurmalıyıq da, düzdürmü? 28-də vururuq 8-ə, o da eləyəcək 2, 2, 4, 224 doğru cavab B variantı. Əhsən. Gəldik 5-ci sual. Aha, bizim üçün mənim ən sevdiyim bölmələrdən biridir bu HTML dili. Çox sevirəm çünki suallar da çox qəşəng olur. Yazanda da adama xoş olur da. Uyğunluq istəyir. Table border, table cədvəl, border kənar xətləri, bir table bağlantı. Table nə idi? Tag idi. Cədvəlləri yaratmaq üçün istifadə olunan tag idi. Cədvəl çərçivəsinin qalınlığını təyin edir. Border də qalınlıqdır. Cədvəl çərçivəsinin qalınlığını təyin edir. Bəli, qalınlığı olsun 1. Doğru cavab 1 də D-dir. Image search, deməli HTTP, hypertext transfer protokol, upload, burada da PNG bitdi. Deməli, buradan nə nəticəyə gəlirik? Baxırıq ki, qrafik fayl əlavə edilib də. Bu ümumiyyətlə image tagdir. Image tagi elə bir tagdir ki, açılışı var, bağlanışı yoxdur. Yəni mən image taginin açılışını görürəm, amma bağlanışını görə bilmərəm. Axtarsam tapa bilməyəcəm. Bundan başqa bizim deməli, üfüqi tagimiz var idi, hair tagi. Onun da açılışı var, bağlanışı yoxdur. Yadınızda qalsın. Deməli, bu da bizdə əlbəttə ki, HTML sənədində qrafik fayl əlavə edir. Qrafik faylı əlavə edir. Bir var arxa fonla şəkil. Arxa fonla şəkil background to borderin içərisində yazılır. Bir də var ki, sadəcə HTML sənədində qrafik fayl əlavə edirəm. Image tagi search atributdur. Bu atribut tagin imkanlarını genişləndirir. Bu da internet üzərində olduğunu bildirir də. Hypertext transfer protokol, image, buradan da JPG-dən, PNG-dən, TIFF-dən, GIF-dən. Bu artıq tiplərdir də. Bundan bilirsən ki, qrafik fayl əlavə edilir. Aha, sonra buna uyğun olacaq, deməli, C variantı.
Ümid edirəm aydındır. ATG href atributu. ATG href atributu istinaddır da. Əlbəttə ki, istinad yaradır. Bu da bizim üçün doğru cavab A variantı. ATG href atributu. ATG-də href isə atributu. ATG-nin bağlanışı var. Ümumiyyətlə abzası sağa düzləndirmə Aligon atributu vasitəsilə olur bunlar hamısı. Sağ düzləndirmə rightdir, sol leftdir, mərkəz centerdir. Nömrələrimiz siyahıda oldu. Doğru cavab D, C, A, D, C, A. Doğru cavab C variantı. Növbəti izahımızda görüşərik. İnşallah özünüzdən müğayət olun. Allah'a emanet olun. Hələlik.